hazırda Qalax rayonunda yaxın qohum əqrəbələri, müharibə veteranları, şəhid ailələri ilə birlikdə yəni bura yığışıb ölkə başçısına və ölkənin birinci xanımına, Mehriban xanıma müraciət edirik. Yəni müraciətin əsas səbəbi də ondandır ki, il yarım bundan qabaq Hacı İbrahim Nehrəmli haqsız olaraq mənim kişi mənzilimi əlimdən alıb, Abay döngəsindəki Təzə Bazarın yanında bina yerləşir. Bakı şəhəri Nəsimi rayonu Abay döngəsi 365-ci məhəllə. Həsən 96 şirkətin sakinlərindən 51 və 52 saylı mənzillər. Uca mərtəbəli bina. Həmin binanın Hacı İbrahimə məxsus olan binanın Həsən 96 şirkətindən mən 2012-ci ilin fevral ayının 1-də 2 mənzil almışam. 51 və 52 saylı mənzillər. Sonradan Hacı İbrahim öz nüfuzundan istifadə edərək, dövlət içində işləyən qardaşlarının nüfuzundan istifadə edərək haqsız olaraq mənim qanuni sənədlərimi mənim iştirakım olmadan ləğv edib. Və həmin vaxtdan mən başlamışam şikayət etməyə və şikayətlərimin də hamısı bir mənalı olaraq şablon cavablar gəlir ki, araşdırılıb sizə deyiləcək. Hansı ki, mənim əlimdə qanuni sənədlər var, maliyyə arayışı və kassa mədaxil çekləri var həmin evlərə aid ki, yəni mən aldığım gündən, imzaladığım gündən şirkətlə mənim aramda heç bir borç qalmayıbdır, mən şirkətə pulu tam ödəmişəm. Və indi burada olanlar dayılarımdır, xalam uşaqlarıdır, hamısı müharibə veteranları, Qazaxda vuruşan oğlanlardır, Qarabağ əlilləridir burada, şəhid ailələridir. Yəni son ümid yerim qalıb ki, bəlkə bu qohum əqrəbəmin köməkliyi vasitəsilə, bəlkə bizim prezidentimiz Mehriban xanım, yəni mənim yaxın qohum əqrəbəmin, vuruşan oğlanların, şəhid ailələrinin bəlkə səsini eşidə və bu haqsızlığa son qoyula. Buraya yığılan qohumlar həmin məcburi köçkün olaraq bugünkü günü Qazax rayonunda məskunlaşmışıq. O cümlədən burada oturanların hər biri döyüş yolu keçmişdir. Belə ki, Qarabağda başlayan müharibə eyni vaxtda mənfur düşmənlərimizin Qazax rayonu tərəfdən baskılar eləməli, yəni baş qalxmaq fikrincə və buna da nail oldular. Hal-hazırda Qazaxın da 7 kəndi işğal altındadır. Lakin buna baxmayaraq Qazaxlar da doğrudan öz sözünü dedi. Şəhidimiz, əlimiz olsa da biz bugünkü günü devlətimizlə, devlət başçımızla fəxr edirik. Biz həmişə onun sükan arxasında olduğumuzu istəyirik. Mən doğrudan da möhtəbər məclislərdə bir neçə dəfə ali məclislərdə öz sözümü demişəm. Devlətçiliyimizə münasibətimi bildirmişəm. Onun qorunmasında 9 il mən səngərdə oturmuşam, öz sözümü demişəm. Bugünkü günü Qarabağ əlliyəm. Yeni Azərbaycan Partiyasının üzvüyəm 10 ildən artıqdır. Buna baxmayaraq, bacı oğlunun bugünkü günü 3 qardaş yetimliklə qazandıqları pulları Hacı Rəhim kimilərinin bunun əlindən qoparması doğrudan da bir müşkül işə çevrilibdir. Dəfələrlə müraciətlərə baxmayaraq hələ də bu iş sonunu tapmamış. Biz qohum əqrəbə də yığışmışıq. Prezidentimizə doğrudan da dəstək olaraq məcburi köçkün kimi biz onun doğrudan da apardığı bütün daxili və xarici siyasətləri həmişə dəstəkləmişik, dəstəkləyirik, dəstəkləyəcəyindən sonra da. Öndə gələn prezident seçkilərində də hamımız bir nəfər kimi onun səs vermə mərasimində iştirak edib və prezidentimizi bir daha təbrik edəcəyik. Mən arzu və fikirlərimi belə tamamlamaq istəyirəm ki, doğrudan da bu yetim qardaşların küçələrdə, kirayələrdə qaldığını nəzərə alıb, devlətimizdən, devlətçiliyimizdən xahiş edirik ki, ona köməklik olsun, onun pulu alınsın, özünə qaytarılsın, ya evi verilsin. Əgər onun əlində olan sənədlər olmasa, onun dedikləri təsdiqini tapmasa, biz də deyərik ki, belədir. Axı bu doğrudan da bu əməliyyat olubdur, bu evləri alıbdır. Sənədləri var. Sənədlər əlində olduğu bir hərtə saxtalaşdırılmış və bu adam kənarlaşmışdır.
Biz özümüz də hərəmiz bir künstdə yaşayırıq. Hələ ki burada məcbur köçkünlər yenə xeyirdə şərdə bir-birimizi tapırıq. Axı biz özümüzə gün ağlaya bilmirik. Qohuma necə gün ağlaya bilərik? Biz də dövlətimizdən xahiş edirik. Heç olmasa onun pulu qayıtsın özünə. Sərhəd çəkmiş Eşad bəy, eyni zamanda onun dayısı Dünyamalı bəy öz münasibətini bildirdi. Mən də bir qohum olaraq Mingöylü Əsbər adından bu məsələyə öz münasibətimi bildirir. Hökumətimizdən xahiş edirəm, bizim bu ağırlı dərdimizə şərik olsun. Belə ki, devletimizin bu inkişaf vaxtında, bu çiçəklənmə vaxtında, o cümlədən bu yaxın devirdə qazağa gəlmişdi. Onun görüşünü səmimi qəlbdən hamı qarşılayaraq öz sevincini bildirdi. Amma Mingöylü Əsbəranın bir kədəri var. Eşad bəyin bu halal yığdığı zəhmətini bir nəfər qəraət edir. Bunu yəqin ki, devletimizin prezidenti bilmir, Mehriban xanım bilmir. Elə bilirəm bu işi bilsələr, bu Mingöylü Əsbəranın öz sevincini göstərir. Hörmətli Azərbaycan prokuroru Zakir Qaralıyev buraya gəlmişdi. Biz yığışmışdıq, kin öz münasibətimizi bildirək, bir nəfər qəbul elədi. Bəli. Hamımızın adımızdan Eşad bəy öz fikrini bildirdi. Sözün açığı, o biz çox sevindik. Çox sevindik ki, Azərbaycan prokuroru buraya gəlib, bəli, bizim sevincimizə şərik olacaq. İndi buna baxmayaraq, biz yenə öz fikrimizin üstündük, öz münasibətimizi bildiririk. Biz hökumətimizdən xahiş edirik ki, bu məsələyə öz münasibətini bildirsin. Bu üç qardaş, valideynlərini itirmiş qardaşlar, hamısı bu dəqiqə küçədə yaşayır. İşsizlikdir. Belə bir halda hökumətimiz işsizlərə iş verdiyi halda, köçkünləri yerləşdirdiyi halda bir nəfər bunun zəhmətlə yığdığı pulu qəraət edir. Ona görə də mən Mingöylü Əsbər adından xahiş edirəm hökumətimizə, devlətimizə bu məsələyə öz münasibətini bildirsin, bizi sevindirsin. Mən 20 il Azərbaycan torpaqlarının dövründə bütün gedən müharibələrin hər birində iştirak edəmişəm. Eləcə də buraya toplaşan insanlar hamısı başlı ki, müharibə veteranlarıdır. Bu Respublikanın ağır günlərində hər kəs silaha sarınıb, devlətçinin dövründə döyüşlərdə iştirak ediblər. Elşad mənim xalam oğludur. İl yarımından öncə Elşad Qazax rayonuna gəlib, başına gələnlərin hamını belə yaxınlara, qohumlarına atdığı kimi mənə danladı. O gündən bu günə mən Elşadın dərdinə şərik çıxmışam. Ona görə ki, o həqiqətən də uzun müddət Binəqədi rayonunda yaxın gənclər təşkilatının sədri işləyirdi. Onun böyük qardaşı İlqar Məmmədov Qarabağ müharibəsi iştirakçısıdır. 8 il xidmət edibdi. Bütün döyüşlərdə yaxından iştirak edib. Həmçinin onun kiçik qardaşı Məmməd Məmmədov da o döyüşlərdə iştirak edibdi. Mən indi bu gün bütün o döyüşən yoldaşlar adından, bütün yaralı ürəkli olan bəyək Avtandır müəllim çox gözəl qeyd elədi, bütün əsbərələr adından. Elə bir ki, əgər o xalam oğlunun pulu özünə qayıtsa, bütün o yaralı çölümlərə məhrəm olar, bütün əsbərələr sevinər. Özü də bütün o İlham Əliyevə, Mehriban xanıma fəhər başdan elə öz minnətlərimizi bildiririk ki, bu işlə ciddi məşğul olsunlar. Çünki onun bütün üç balası var, onun ikisi xəstədir, onların bu dəqiqə pula ehtiyacı var. Onlara güclü müalicə lazımdır. Özə də qalı canlı çıxa olsun. Mən bütün o müharibə iştirakçılarının adından bir daha xahiş edirəm ki, onun bu işin düzəlməyində köməkdarı, yaxından köməkdarı eləsinlər. Əsizə qurban olum. 21-də şahid ailəsi olmuşam. Özümə o da 76 yaşım var. Hələ bir dəfə bir insanı incitməmişəm. Bir də zəhmət bir söz deməmişəm. Heç kimdən heç ehtiyac istəməmişəm. Bax, öyüm də yoxdur. Çətin də dolanıram. Heç bir kimi ağırlıq eləmirəm, heç bir xahiş eləmirəm. Keçirmiş damın altında tapıram, çox tapıram, çox. İndi birinci dəfədir bu ki, əlmi sizə xahişim budur ki, mənim o sözümü ətqaz eləməyin. Mənim o sözümü yerə salmayın. Sizin ayaqlarınızdan altı öpürüm. Canınıza qurban olum, sizə qurban olum. Bax, mənim bu sözümü ətqaz eləməyin. Xahişim bircə budur. Xəstəyəm, yanınıza gələcəkdim, gələ bilmirəm.
ayaklarınızın altında döşeneceydim. Taş edirim, prezidentin özünden de, hanımından da. Benim sözüme söz yetişsin, bana yazıklar gelsin, bacım oğlum. Tamamasız o zähmetini özüne çatdıra bilsinler. Kurban olum size. Ne diyeyim, yalvarmaktan öldüm.